Milli parkların ərazisində ekoloji balansın pozulmasına səbəb olan hər bir fəaliyyət qadağandır. Müəyyən olunan marşrutdan kənara çıxmaq, ətraf mühitin çirklənməsinə səbəb ola biləcək hər hansı bir davranış yol verilməzdir. Həmçinin burada mexaniki nəqliyyat vasitələrindən istifadə etməmək daha məqsədə uyğundur. Bütün bu tələbləri nəzərə alıb Abşeron Milli Parkı ərazisinə nəzərdə tutduğum ekoturda nəqliyyat vasitəsi olaraq velosipedi seçdim. Bir neçə gün əvvəldən hava proqnozunu izlədiyim üçün səyahətimin əlverişli hava şəraitində olacağına əmin idim. Abşeron yarımadasının ən ucqar şərq nöqtəsinə doğru irəlilədikcə hərəkət etdiyim quru ərazinin getdikcə daralması açıq-aydın şəkildə görünürdü. Bu isə Milli Parka yaxınlaşdığımdan xəbər verirdi. Bakının Zirə kəndindən keçməklə bir xeyli yol qət etdikdən sonra Milli Parka gəlib çatdım. Giriş qapısına yaxınlaşıb gəlişimin məqsədini bildirdim. Mühafizəçi Milli Parka aid olan məlumatlandırıcı bukleti və xəritəni verib, ərazidə hərəkət etdiyim zaman diqqətli olmağımı bildirdi. Məlumatlandırıcı lövhələrdən də görünürdü ki, burada hər an vəhşi heyvanlarla qarşılaşa bilərəm. Amma günü saatları olduğu üçün bu halın baş vermə riski çox az idi. Hansı qaydalara əməl etməyimlə bağlı ətraflı məlumat aldıqdan sonra yoluma davam etdim. Əgər siz də nə vaxtsa Milli Parka velosipedlə səyahət etmək istəsəniz, hava şəraitini əvvəldən nəzərə almağınız məsləhətdir. Velosipedinizin saz vəziyyətdə olmasına da diqqət yetirin. Gözlənilməz texniki problemlərdən sığortalanmaq səyahətinizi uğurla başa çatdırmağa imkan yaradacaq. Çünki Milli Parka aparan yolun üzərində hər hansı bir texniki problemlə qarşılaşsanız, əlavə kömək çağırmalı olacaqsınız. Çantanızda içməli su və yemək də götürməyi yaddan çıxarmayın. Abşeron Milli Parkı əsasən düzənlik reliefə malik olub, ümumilikdə 783 hektar ərazini əhatə edir. Xüsusi mühafizə olunan bu ərazi 1969-cu ildə təşkil edilən Abşeron Dövlət Yasaqlığının bazasında yaradılıb. 2005-ci il fevral ayının 8-dən bura Milli Park statusu verilib. Abşeron yarımadası ilk baxışdan bitki örtüyü ilə zəngin olmayan ekstremal şəraitə malik ərazi kimi görünsə də, tədqiqatlar nəticəsində məlum olub ki, Azərbaycan florasının bitki müxtəlifliyinin 22% məhz yarımadanın payına düşür. Bunun da bir hissəsi hazırda Abşeron Milli Parkının ərazisində cəmlənib. Aprel və may aylarında yağıntı və temperatur bitkilərin inkişafı üçün çox əlverişlidir. İlin bu dövründə valehedici mənzərə ilə bu ərazi heç də alt çəmənliklərindən geri qalmır. İlin digər dövrlərində landşaft örtüyü bu ərazidə yeknəsək görünsə də, yarımsəhrə landşaft örtüyü ilə əhatələnən bu ərazidə hətta 1 kvadrat metrə 10-12 bitki növü düşür. Heyvanlardan isə burada canavar, ceyran, tülkü, çaqqal, gəmiricilər və sürünənlərin bir neçə növünə, quşlardan isə kəkilli dalğıc, gümüşü qağayı, yaşılbaş ördəyə rast gəlinir. Hərəkət elədiyim marşrut boyu hərdən istirahət etmək üçün dayandıqda ətrafda mövcud olan canlıların yuvalarını görürdüm. Abşeron Milli Parkını gəzdikdə bir xeyli sayda canlıların yuvalarını gördük, izlərin gördük. Növbəti bir yuvadır. Çox güman ki, çaqqal yuvasıdır. Çünki izlərinə biz nəzər yetirdikdə görürük ki, nisbətən izlər kiçik izlərdir. Yəni bu onu deməyə əsas verir ki, canavar yuvası deyil.
Növ zənginliyi baxımından ərazi yarım səhra landşaftı olduğu üçün bura üçün xarakterik olan canlı növlər mövcuddur. Hər halda mühafizə olunduğu üçün də deyə bilərik ki, bu ərazidə həmin bu canlıların populyasiyası onların artımı üçün kifayət qədər yaxşı imkan var. Milli parkın ərazisində nisbətən hündür kollar görünsə də, təbii şəkildə bitən ağaclara rast gəlinmir. Buna səbəb isə yağıntının illik miqdarının az, torpaq örtüyünün qeyri-münbit şoran olması və güclü küləklərdir. Ümumilikdə Abşeron yarımadasında aparılan paleontoloji qazıntılar zamanı tapılan daşlaşmış qədim bitki qalıqları onu deməyə əsas verir ki, bir vaxtlar yarımadanın iqlimi nisbətən mülayim, landşaftı isə savanna tipli olub. Abşeron yarımadasını tədqiq edən alimlər bəzi ərazilərdə səpələnmiş formada olan təbii ardıc, əncir, dağdağan və nar kollarını min illər öncə burada meşə bitki örtüyünün olduğuna sübut kimi göstərirlər. Milli parkın mərkəzindən keçən ətrafı əsasən yovşan, ot sarmaşığı, yabanı kök, adi qamışla əhatələnən yolda velosipedlə səyahət təbiətdən zövq almaq, idman eləmək və əyləncəli vaxt keçirmək baxımından mənə çox xoş təsir bağışladı. Asudə vaxtımı səmərəli keçirdiyim belə bir məkana indiyə qədər niyə gəlmədiyim üçün təəssüflənirdim. Qərar verdim ki, bura yaz mövsümündə növbəti bir tura gəlim. Çünki həmin mövsümdə tamam fərqli bir mənzərə ilə qarşılaşacaq. Növbəti tura təbiətdə vaxt keçirmək istəyən dostları da dəvət edəcəyimi düşündüm. Bu həm də ölkəmizdə o qədər də maraq göstərilməyən ekoturizmin daha da təbliğ olunmasına və hər kəsdə turizmin bu növünə marağın artırılmasına bir töhfə ola bilər. Beləliklə, velosipedlə nəzərdə tutduğum marşrutu başa çatdırıb, bu ərazi haqqında daha da ətraflı məlumat öyrənmək məqsədi ilə Milli Parkın əməkdaşları ilə görüşdüm. Etibar mənim, hər vaxt xeyir olsun. Salam aleyküm, xoş gəlmişsiniz. Xoş gördük. Siz necəsiniz? Xoş gördük. Bir xeyli yol qət elədik. Nəhayət gəlib çıxdıq istədiyimiz məkana. Abşeron Milli Parkı. Xoşunuza gəldi. Doğrudan da çox velosipedlə səyahət ediləsi bir məkandır. Çox məmnun olduq, çox yaxşı vaxt keçirdik. Bundan sonra da bizim üçün daha da, ümid edirəm, sizinlə birlikdə daha da maraqlı olacaq. Ümumiyyətlə, Milli Parkda mövcud olan biomüxtəlifliklə bağlısından danışacağıq. Eyni zamanda sizin iştirakınızla bir neçə marşrutlar təşkil edəcəyik. Və bu işdə sizin dəstəyinizə ehtiyacımız var. Məmnuniyyətlə biz sizə dəstək olmağa hazırıq. Və mən əlavə edeyim ki, sizin deməli, gəlişinizdə özünüz də hiss elədiniz ki, burada sakitlik və təmiz hava əsas amildir. Sözsüz. Təmiz hava, ekoloji təmiz hava və vəhşi təbiət də üstünə gələndə görün nə dərəcədə maraqlıdır. Sözsüz və bir də mənim ən çox diqqətimi çəkən nədir? Biz şəhər mühitində velosiped sürmək üçün lazım ola biləcək mühiti tapa bilmirik. Amma çox əladır. İdeal bir məkandır ki, burada velosipedlə səhər-səhər gələ, insan Milli Parkın ərazisində daxil ola və bu gözəl məkanda çox yaxşı bir vaxt keçirəm. Həm idman, sözsüz. Həm səyahət, ziyarət, ikisi bir yerdə. Ümumiyyətlə, Abşeron Milli Parkının yaranma tarixindən istəyərdim ki, qısaca danışaq. Yəni, bu parkın yaradılmasına məqsəd, eyni zamanda bu parkdan insanlar bugün hansı sahələrdə necə istifadə edə bilərlər? Milli Parkın yaradılmasında məqsəd Abşeron yarımadasında mövcud olan flora və faunanı, təbii reliefi, təbii landşaftı qorumaq, mühafizə etmək məqsədi daşıyır. Bizim Abşeron Milli Parkının unikallığı da ondan ibarətdir ki, paytaxt Bakıya ən yaxın bir ərazidə yerləşir. Giriş qapısında bizə məlumatlandırıcı buklet verildi və bu bukletdə xüsusilə mənim də ən çox diqqətimi çəkən flamingolardır. Burada da göstərilib. Mən istəyərdim ki, ilk olaraq biz flamingoların olduğu əraziyə bir marşrut təşkil edək. Flamingoların, ümumiyyətlə quşların əsas deməli, məskunlaşdığı, yerləşdiyi ərazi bu istiqamətdə olur. Lakin hava şəraiti və aylar dəyişdikcə, bunu qış mövsümünü mən nəzərdə tuturam, yerlərini dəyişə bilirlər müxtəlif ərazilərdə. Bu günlərdə, son günlərdə flamingolar, qızıl qazları parkın girişindən sol sahildə müşahidə eləmək gedib görə biləcəyik. Görə biləcəksiniz. Daha çox bir neçə gündür burada məskunlaşmalarını müşahidə edirik. O zaman gedək. Gedəyin.
flamingolar sayı azalmaqda olan köçəri quş növüdür. Afrikadan tutmuş, yaxın orta şərq, Aralıq dənizi, eləcə də ölkəmizin ərazisinə qədər olan geniş arealda yayılıb. Bu növ dibi gilli və balıq qulaqlı azsulu ərazilərdə məskunlaşır. Qışlamaq üçün ölkəmizin ərazisinə gələn bu növ Xəzər dənizinin sahillərini və iri daxili su hövzələrini mövsümü olaraq özlərinə məkan seçirlər. Duzlu göllərdə və dəniz körfəzlərində məskunlaşması, yüksək duzluluğu olan sularda balıqların yoxluğu şəraitində qidasını əsasən xərçəng kimlər təşkil edir. Noyabrdan başlayaraq fevralın sonuna qədər çoxlu quş növləri dənizdə artıq biz müşahidə edə bilərik, görə bilərik dənizdə çoxlu sayda quşlar, quş dəstələri oturur. Bunların içində ən belə gözəli deyək də, təbiət gözəli, həqiqətən təbiətin bəxş elədiyi bir füsunkar gözəllikdir. Flamingolar, yəni qızıl qazla deyirik. Bunların uçuşu, duruşu, bunlar indi qalxsa, havaya qalxanda günəşin şüaları altında o qızılı rəngdə bərk vurması çox cəlb edicidir. Çox cəlb edicidir və təsadüfi deyil ki, bu da insanları cəlb eləyir. Hazırda sayı azaldığından nadir quş növləri siyahısında olduğu üçün qırmızı kitaba daxil edilib. Ölkəmizin ərazisində qışlamağa gələn flamingoların sayının azalmasına səbəb olan amillərdən biri də Xəzərin səviyyəsinin dəyişilməsi ilə əlaqələndirilir. Səviyyə tərəddüdləri bu növün toplama məkanlarının vaxtaşırı olaraq dəyişilməsi və yeni yerlərdə məskunlaşması ilə nəticələnir. Əvvəlki illərdə çox sayırdıq 150-yə qədər, 160-a qədər. Bu il rekord sayıda flamingoların bu ərazidə oturmasını müşahidə elədik. Təxminən 500-ə yaxın. Kifayət qədər yaxşı. 500-ə yaxın. Hə. İndi siz burada gördüyünüz o 500-dən bir dəstədir. 150-120-150 arası bir dəstədir, ondan ayrılmış. Ola bilsin ki, başqa dəstələr halında bunlar oturulub, başqa ərazilərdə və yaxud da lap uzaqlaşa bilərlər. Pirallahı adası istiqamətində. Milli parkın ərazisindən kənarda. Kənarda da ola bilər. Amma düz aprel ayının əvvəlinə qədər, yəni burada vaxtaşırı müşahidə eləmək mümkündür. Abşeron Milli Parkına gəlib bu gözəlliyi seyr eləmək istəsəniz, özünüzlə bərabər durbin gətirməyiniz daha yaxşı olar. Əgər durbininiz yoxdursa və yaxud unutmuşsunuzsa, park əməkdaşları bu işdə sizə kömək edə bilər. Onu da deyim ki, Abşeron Milli Parkında flamingoların dəstə-dəstə uçuşunu canlı seyr eləmək insana hədsiz zövq verir. Bu mənzərəni gördüyüm üçün özümü çox şanslı hesab edib, növbəti görmək istədiyim məkana doğru hərəkət elədik. Baxanda görürük ki, dənizin səviyyəsi bir xeyli çəkilib. Bu, milli parkda ekosistemə necə təsir göstərir? Mövcud olan biomüxtəlifliyə nə dərəcədə təsir göstərir? Xəzər dənizinin tərəddüdləri Abşeron Milli Parkının ərazisində daha qabarıq hiss olunur. Çünki üç tərəfdən dənizlə əhatə olunubdur, yarımadanın son nöqtəsi olduğuna görə. Mən sizə deyim ki, təxminən son 6-7 il ərzində o dənizin indiki səviyyəsi, o gördüyünüz səviyyəsi və 6-7 ilə əvvəlki səviyyə təxminən burdan bir 150 metrə bu tərəfdə. O dərəcədə yəni 150 metr dəniz geriyə çəkilir. Geriyə çəkilir. Sahildə görünən biz bu qiyməti verə bilərik və bütün deməli o perimetr boyunca, sahil boyunca bunu görmək mümkündür, müşahidə eləmək mümkündür. Adi gözlə də görünür ki, nə qədər dənizin çəkilməsi var. 20-ci əsrin 60-70-ci illərində də bu qədər dənizin səviyyəsi, hətta mən sizə deyim ki, bundan da bir qədər çox çəkilmişdi suyun səviyyəsi. İndi ola bilər ki, bu dövrdə də hələ çəkilmə davam eləyə bilər. Abşeron Milli Parkının ərazisində təxminən 200-ə yaxın xırda
gölməçələr var, xırda gölməçələr var ve bu gölməçələr de denizle əlaqəli olduğundan, dəniz suyundan əlaqəli olduğundan dənizin səviyyəsi qalxanda o gölməçələr dolur, aşağı düşəndə təbii ki quruyur. İndiki vaxtda təxminən 95% həmin gölməçələrin suyu çəkilib, quruyub və bu nə deməkdir? Bu da o deməkdir ki, bizim Abşeron Milli Parkı köçəri quşların miqrasiya marşrutunun üzərində yerləşir. Və təbii olaraq gölməçələrdə su olan vaxtı quşların çox böyük əksəriyyəti bu əraziyə toplaşır. Yəni 6, 7, 8, 10 il bundan əvvəlki vəziyyətdə tutalım Abşeron Milli Parkının ərazisində 50 minlərlə, 100 minlərlə, 150 minlərlə quş dəstələri saya bilərdiksə, indi təbii olaraq nisbət azalır. Ancaq indi yəni quru ərazidə içəridə görə bilmirik. Ancaq dənizdə, dayaz sularda, indi siz də müşahidə edirsiniz, iyi görsənir. Digər təsiri də, burada başqa heyvanlar da var, vəhşi, yırtıcı heyvanlar. Təsəvvür edin ki, bunlar üçün yem, yəni qida zənciri təşkil edir. Quşlar nə qədər içəridə çox olsa və digər vəhşi heyvanlar üçün qida mənbəyidir və o azaldıqca qida zəncirində pozulur. Pozulur. Və demək olar ki, azalmağa doğru gedir. Bura Azərbaycanın quruda ən ucqar şərq nöqtəsi Yarmadanın lap qurtaracağında xəritəyə baxdıqda qartalın dimdiyindən uzanmış dilə bənzəyən Şahdilə ərazisidir. Bura qurunun bitdiyi, dənizlə səmanın birləşdiyi yerdir. Burada sanki günəş də fərqli çıxıb, fərqli batır. Deyilənə görə keçmişdə Şahdili həm də sevgisinə qovuşmaq üçün sınanmış niyyət yeri olub. Hətta bəzən buranı sevgi qapısı, saf duyğuların məkanı da adlandırıblar. Üç tərəfdən dənizin əhatə olunduğu nöqtədə olmaq özü də. Həm də bunun bir romantik tərəfləri də var. Həqiqətən Azərbaycanın həm Abşeron yarımadasının son ucu nöqtəsi, dənizdə birləşən nöqtəsi, quru ərazinin dənizə birləşdiyi yerdir. Və bura həm də çox məşhurdur. Yəni Azərbaycan xəritəsində hər kəsdən soruşsa, o qartalın dimdiyi belə bir deyim də var da, qartalın dimdiyinə bənzəyən bir nöqtədəyik. Bir vaxtlar Abşeron arxipelagı suitilərin ən çox toplaşdığı yerlərdən olub. Milli parkın simvolu olan Xəzər suitisini görə biləcəyimizin mümkünlüyünü soruşduqda təəssüfləndirici cavab eşitdim. Son 10 illiklər bu növün sayının kəskin şəkildə azaldığı və demək olar ki, nəinki bu ərazilərdə, ümumiyyətlə Abşeron arxipelaqında suitinə çətin rast gəlinə biləcəyi deyildi. Suitilərin bu ərazidə çıxmamaqlarının bir səbəbi də var ki, burada dənizin suyun dərinliyi ilə əlaqədar olaraq dərinlik azaldıqca daha dərin su və quru belə yerlər axtarırlar. Bu da təsadüfi deyir ki, əvvəllər buralar elə indi bəzi xəritələrdə də var, suiti burnu adlanır. 19-cu əsrin sonlarında Xəzərdə suitlərin sayı 1 milyondan çox olub. Növbəti 100 il ərzində tənzimlənməyən ov, çirklənmə və digər səbəblərdən rəqəm xeyli azalaraq 1996-cı ildə Təbiətin Mühafizəsi üzrə Beynəlxalq Birliyin qırmızı siyahısına daxil olub. 1930-cu illərdə Abşeron arxipelaqında hər il minlərlə suiti görünürdü. Hətta 1935-37-ci illərdə bu rəqəm 100 mindən çox olub. 20-ci əsrin sonuna qədər suitilərin sayı kəskin şəkildə azalıb və 1970-80-ci illərdə məlum olub ki, Şahdili və ətraf adalarda ildə cəmi 2000-ə qədər suiti məskunlaşıb. Növbəti 10 illiklərdə bu canlıların Azərbaycan sahillərində sayı qəfil azalıb və mini keçməyib. Alimlər burada sonuncu suiti məskəninə 2002-ci ilin mart ayında rast gəliblər və aparılan monitorinqdən sonra təxminən 100-ə qədər suiti görüblər. Son illərdə isə ümumiyyətlə bu növün görülməməsi isə vəziyyətin daha da kəskinləşdiyindən xəbər verir. Problemin həlli isə bütün Xəzəryanı ölkələrin birgə səyi ilə mümkün ola bilər. Son dövrlərdə təbii ki, siz deyən kimi azalması müşahidə olunur, kəskin şəkildə azalması müşahidə olunur. Bu təkcə bizim Azərbaycanın məsələsi, problemi deyil. Bütün Xəzəryanı ölkələrin problemidir. Çünki suiti Xəzərin endemik növüdür. Ancaq bu canlı Xəzər dənizində mövcuddur.
və onların da sayının azalması, baş verən ətraf mühitdə baş verən dəyişikliklərlə insan amilinin, insan faktorunun çoxalması ilə əlaqədardır. Bunu da təbii ki bir problemdir. Bu məsələlərlə mütəxəssislər məşğul olur. Hazırda Abşeron Milli Parkının dəniz sahillərində və quru hissəsində mühafizə işinin yüksək səviyyədə təşkil edilməsi bir zamanlar buranı özünə məskən seçən canlıların yenidən bura qayıdacağına ümidlər yaradır. Beləliklə, yaşadığım Bakı şəhərinə ən yaxın Milli Parka ilin soyuq dövründə günəşli hava şəraitində nəzərdə tutduğum ekoturu başa çatdırıb geri qayıtmalı idim. Buranın ölkəmizin quru ərazisində günəşin çıxmasını dənizdə qarşılayıb, dənizin üzərindən də batışını izləyə bildiyimiz yeganə yer olduğu üçün bu gözəlliyi sizinlə paylaşmaya bilməzdim. Sonda onu da deyim ki, Abşeron Milli Parkına səyahətim mənim üçün həm işləmək, həm də istirahət sayıla biləcək bir gün oldu.